Mehdi Mehdizade 1903-cü ildə Cəbrayılın Daşkəsən kəndində dünyaya gəlib. 11 yaşında olarkən bəxt onun üzünə gülür. Kəndlərində 3 sinifli ibtidai məktəb açılır. 16 yaşlı Mehdi kənd ibtidai məktəbinin ilk məzunlarından olur. Mehdi Mehdizadənin ilk iş yeri kimi kənd qiraətxanasının müdiri göstərilir. Amma onun həyat yolu kənddən çox uzaqlara qədər uzanacaqdı. Hətta uzaq Afrikaya kimi. İnstitutu bitirən, namizədlik və doktorluq disertasiyasını müdafiə edən Mehdi Mehdizadə hətta SSRİ Pedagoji Elmlər Akademiyasının həqiqi üzvü olub. Onun Afrika ölkələrində yaşlı əhalinin təhsilinin əsas məsələləri mövzusunda məruzəsi isə UNESCO-nun sənədlərində ingilis, fransız və ispan dillərində çap edilib. Akademik UNESCO-nun Yaşlıların Təhsili üzrə Məsləhət Komitəsinin daimi üzvü seçilmiş, Sovet hökumətinin maarif məsələləri üzrə tapşırıqlarını yerinə yetirmək məqsədi ilə Niderlanddan Afrikaya kimi bir çox yerlərdə rəsmi səfərlərdə olub. Həmin vaxtı o, artıq Azərbaycanın maarif naziri idi. Mehdi Mehdizadə 1952-54 və 60-80-ci illərdə bu vəzifədə çalışıb. Yəqin ki, bir çoxunuzun evində Azərbaycan Sovet Ensiklopediyasının ən azından bir cildi olub, o qırmızı kitabları deyirəm. Həmin ensiklopediyanın müəllifləri arasında Mehdi Mehdizadə də var idi. Mehdi müəllimin təhsil qarşısındakı xidmətləri bu gündə unudulmur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2021-ci il oktyabrın 4-də Cəbrayıl şəhərində təməlini qoyduğu tam orta məktəb məhz akademik Mehdi Mehdizadənin adını daşıyır.